Çöldə havanın temperaturu mənfi 5-6 dərəcədir. Ancaq bu soyuq hava bu heykəltaraşı olan Denina üçün mükəmməldir. Bu bir balaca dəli soyuqdur. Biz burada yaşayırıqsa, 6 ay davam edən soyuq qışda bütün günü evdə ola bilmərik. Denina buz oyma sənətinə təxminən 25 il əvvəl başlayıb. Kanadalı mühacirlər olan Denina və onun həyat yoldaşı 1996-cı ildə Minnesota-ya köçüb. Mən gördüyüm işin unikal olduğuna dair çoxlu şərhlər alıram. Bəziləri dayanaraq deyir ki, budur həqiqi qadın. Buz oyma əsasən kişilərin üstünlük təşkil etdiyi sənət olsa da, Deninanın sözlərinə görə, 136 kiloqramlıq buz parçasını qaldırmaqdan başqa qadınlar kişilərə qarşı rəqib olmaq və qalib gəlmək üçün lazım olan bütün xüsusiyyətə sahibdirlər. Dünyada qadın buz heykəltaraşları çox azdır, ancaq bizim oyma bacarıqlarımız kişilərlə bərabər olmalıdır. Yarışın şərtlərinə görə təkcə beynəlxalq xəbər agentliklərinin diqqətini cəlb edəcək sənət əsərləri yaratmaqla yanaşı, həm də ən az 3000 kiloqramlıq bərk buz parçasından istifadə etməlisən. Buna görə Denina öz ödənişlərini başqa cür ödəyir. Mənim gündəlik işim var. Mən bu kiçik işi ailə adlandırıram. Həmçinin böyük həvəsində olduğum sənətimlə də məşğulam. Eyni zamanda getdiyim kilsədə kofe dükkanı idarə edirəm. Təəccüblüsü budur ki, kilisə bəzəkləri hazırlamaq işini Deninaya tapşırmır. Xeyr, əksinə, mən onlardan davamlı olaraq xahiş edirəm ki, icazə verin öz sənətimi nümayiş etdirim, amma onlar razı olmur. Kimin qalib gəlib, kimin məğlub olmasından asılı olmayaraq bu heykəltaraşları Saint Paul'da keçirilən qış karnavalının bir parçasıdır. Deninanın sözlərinə görə qar və buz oyma yarışlarında o və həyat yoldaşı 15 kubok qazanıb. Bunlardan üçü birinci yerin kuboklarıdır. 1886-cı ildən başlayan bu qış karnavalı hər il təxminən 250 mindən çox buz incəsənətini sevən insanın bura səyahət etməsinə və qış nağılına zövq almasına səbəb olur.